Mən hələ sual verdim ki, mənim bu şikayətim prezidentə çatacaq mı? Hə, ma dedi ki, bəli, çatacaq prezidentə. Sabah uje hamısı elektron viddə onun qabağında olacaq. Rusiyada polis tərəfindən öldürülən Azərbaycanlı gənc vəkil Abdullayevin atası Yaqub Abdullayev Rusiya prezidenti Vladimir Putinə müraciət edib. Bizimlə söhbətində həmyerlimiz bildirdi ki, prezidentin səlahiyyətli nümayəndəsinin qəbulunda oğlunun polis tərəfindən qanunsuz olaraq qətlə yetirilməsi və həmin polisin azadlığa buraxılması ilə bağlı şikayətini Rusiya rəhbərinə çatdırıb. Prezidentin şəxsi qəbuluna gəlmişdim, öz şikayətini gətirdim, verdim və qulaq asdılar, dinlədilər, səlahiyyəti şəxsi qəbul elədi prezidentin. Amma bugünə kimi heç bir dəyişiklik olmuyor, çox bir tərəfli gedir, iş aparılır. Həmən polis işçisinin uşağı vuranın tərəfinə hər şey, onun tərəfini saxlayırlar, bütün şeylə görürlər ki, onu bir geroy kimi, bir qəhrəman kimi çıxartmaq istəyirlər. Amma görünən fakt, görünən görünür ki, uşaq heç nə eləmir ona, heç bir təzik, onun bu Rusiyanın cinayət qanunlarına görə polis silah istifadə eləməkdən ötürü gərək onun ya həyatını nəsə təhlükə ola, ya nəsə bir o insanlar polis kimə silah tətbiq edəcək, həmən insan ya gərək bir terrorist ola, ya gərək bir axtarışda ola. Amma bunların heç biri yoxdur. Heç nədən prosto olar. Hamı bilir ki, Rusiyada hamı bilir ki, hamısı bilir ki, müstəntiqlərində hamısı bilir ki, heç nədən gülləliyib. Yaqub Abdullayevin sözlərinə görə, Moskvadan gələn müstəntiqlər qrupu xüsusi göstərişlə başlanmış cinayət işi və məhkəmənin qərarına məhəl qoymayaraq yenidən cinayət işi açdırıb və istintaqın gedişini bir tərəflə aparırlar. Gəldi Moskvadan müstəntiqlər qrupu, başında da Averyanov müstəntiq olmaqla gəldilər Novosibirskdə birinci açılan cinayət işini, məhkəmənin çıxartdığı qərarı, Qusevi hələ Slesiyə gedən vaxtı içəri salmışdılar türməyə. Həmən işi tulladılar bir yerə. Deyək ki, elə bil ki, zivil yeşiyinə. Başqa həmən sastavda başqa eyni işə təzdən iş açdılar. Eyni işi başqa iş açdılar. İş açdılar, həmən işdə də Qusevi Bastrykinin əmrinlə elə bir dənə qolla podpiska nevoyezdi, ev həbsi kimi göndərdilər evdə. Və ona baxmayaraq İlkini, İsmailov İlkini, Qurbanov Ruslanı, onların günahı əslində nədir? Əslində onların günahı odur ki, onlar telefona çəkib hər şeyi. Bu danılmazdır. Bəlkə də onlar telefona çəkməsə, bugünkü günü bir vəkili yox, Allah uzaq eləsin, bəlkə onları da torpağa tapşırmışdıq. Rusiya vətəndaşı olan Yaqub Abdullayev, oğlu vəkili günahsız olduğu halda qətlə yetirən polis işçisinin elə Rusiya qanunları çərçivəsində cəzalanmasını tələb edir. Azərbaycan Respublikasında bu hadisəyə tez şəkildə reaksiya verdiyini xatırladan həmyerlimiz bu işin ədalətli həllini, günahkar polisin cəzasını almasını istəyir. İstəyim odur ki, adam Qusev öldürüb, mənim oğlumu öldürüb. İstəyim odur ki, onu içəri salsınlar. Nə tə lazımdır qanunla? Lazım olan qanunu tətbiq eləsinlər. Ona 109-cu statiya, 218-ci statiya tətbiq eləyirlər. Hası ki, ona mən bu statiya ilə onu suda çıxsa, o adam 2 il, 3 il, 4 il slovun alacaq, iş verəcəklər ona, şərti iş. Amma onun işi 111-ci, 4-cü kəsdir. Ruslarda, Rus cinayət qanununda 111-ci, 4-cü kəs, o umyşlenna, vrida, zdarovyu, тяжкое здоровье вреда человеку, повлекший за собой смерть. То есть, биля-биля, зарар, ağır зарар yetirmə, ölümlə нәтиҗәләнгән. O da 15 ilə kimidir. Və yaxud, əslinə qalsa, onun elədiyi söyünüşlərlə, videoda gördüyümüz əslinə qalsa, Qusev sudit olunmalıdır 105-ci statiyanın
mən dəqiq yadımda deyil çastı. Milli zəmində умышленное убийство на почве национальной ненависти. Милли заминда өлдірмә. Ха, мил кәст, билә-билә адам өлдірмә, кәстен адам өлдірмә. Мен істедіім буду. İstədiyim budur ki, bu insan elədiyi hərəkətə cavab versin. Çox böyük səviyyədə Rusiya müraciət elədilər. Rusiya parlamentinə müraciət oldu. Çox belə gördüm. Amma əgər mən də başa düşürəm, vəkil Azərbaycan vətəndaşı olsa, yəqin ki, bu başqa cür olardı. Başqa cür Azərbaycan təpki görsələrdi. Amma vəkil buradan adan olub, burada böyüyüb Rusiya vətəndaşıdır. Mənim uşaqlarım, özüm. Mən 94-cü ildən burada yaşayıram, mən Rusiya vətəndaşıyam, aləm hamısı Rusiya vətəndaşıdır. Bunu mən də başa düşürəm ki, Rusiyada bu dövlətdə yaşayıramsa, bu dövlətin qanunlarına mən hərəkət eləməliyəm. Mən Azərbaycanın verdiyi təpki daşı, belə deyim də, hələ biraz da artıqdır. Lazım olduğundan da biraz artıq oldu. Sağ olsun, mən Azərbaycanın Milli Məclisinin deputatlarından, başta da prezidentdən hamısına razıyam, göstərdikləri bu təpkiyə görə razıyam. Xatırladaq ki, bu ilin may ayını 28-də Rusiyanın Novosibirsk vilayətində əslən Azərbaycanlı 19 yaşlı vəkil Abdullayev polis işçisi tərəfindən tapanca ilə başından vurulub. Nəticədə vəkil Abdullayev aldığı zərbədən xəstəxanada keçinib. Məhkəmə ilkin olaraq polis əməkdaşının həbsi barədə qərar versə də, Rusiya Federasiyasının İstintaq Komitəsinin rəhbəri Aleksandr Bastrikinin tələbi ilə sonradan polis ölkəni tərk etməmək şərti ilə həbsdən azad edilib. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.